Azərbaycan büdcəsindən milyonlar silinməyi. Çünki üstündən bir il keçməmiş artıq mexaniki sayğacları qayıdır. Azərbaycanda quraşdırılmış mexaniki sayğaclar sərf olunan qaz həcmindən daha çox yazır. Bu sözləri Ədalət Partiyasının sədr müavini Mütəllim Rəhimli deyib. Mütəllim Rəhimli bir tərəfdən qazın qiymətlərinin artırılmasını, həmçinin qaz sərfiyyatına qoyulan limitin azaldılmasının bu soyuq günlərdə az əmək haqqı alan insanlara böyük mərhumiyyətlər yaşatdığını bildirib. Bir müddət əvvəl yadınıza gəlir Azərbaycanda qaz sayğacları dəyişdi, elektron sayğaclar qoyuldular. Hansı ki, bu sayğaclar kifayət qədər mürəkkəb quruluşa malik idi. Orada qazın yüklənməsi demək olar ki, hər dəfə bir video görüntü izləməklə həyata keçirilir. Və bunu da Azərqaz çox öyərək təqdim edirdi ki, dünyanın bir çox ölkələrində hətta bu sayğacı alıb istifadə etmək imkanlarına malik deyil. Bu, Azərbaycan büdcəsindən milyonlar silinmək idi. Çünki üstündən bir il keçməmiş artıq mexaniki sayğacları qayıdır. Və bugün Azərbaycanda soyuqların hökm sürdüyünü əsas gətirərək deməkdəyəm ki, bu mexaniki sayğacların özü də sərf olunan qazdan daha çox yazır. Və bunu vətəndaşlar hiss edirlər, biz bunu dəfələrlə eşidirik. Bir tərəfdən qazın hər kubunda görə qiymətlər qaldırılır. İkinci tərəfdən limit 2 dəfə aşağı salınır. Mərhələli şəkildə 2 dəfə aşağı salınır. Və üçüncü tərəfdən sayğac istifadədən artıq yazır. Görün, bugün soyuqla üz-üzə qalan, cüzi əmək haqqı alan və yaxud da bu əmək haqqından məhrum olan insanların qışdan çıxmaq üçün hansı məhrumiyyətlərə dözməlidir? Bunu bugün daim olaraq yuxarıda əyləşmiş məmurlar, yeni seçdikləri məmurlarla bir yerdə həyata keçirməlidir. Və dəfələrlə kütləvi informasiya vasitələrində bəyan olundu Azərqazın bu hərəkətləri. Nəyə görə? Azərbaycan büdcəsindən milyonlarla vəsait xərclənməlidir ki, bu sayğaclar dəyişdirilsin. Bunun səbəbi nədən ibarət? Əgər bu sayğaclar tamamilə istifadədən texniki və fiziki baxımdan köhnəlib sıradan çıxırsa, bu başqa məsələ, bunu əvəz eləmək olar. Yox, əgər bunlar bugün istifadəyə yararlıdırsa və işləyirsə, sənə nə marağın var ki, bunu dəyişdirirsin? Və bunu soruşmaq lazımdır. Və bu da aydın məsələdir. Ondan ibarətdir ki, dünyaya qaz ixrac edən bir ölkə bugün Azərbaycanın öz vətəndaşlarına qışın, belə deyək, boğulan çağında çox baha qiymətə qaz satmaqdadır. İnsanlar evdə sobalarının təzyiqini, qaz təzyiqini aşağı salırlar, soyuqda oturmağa məhkumdurlar ki, qaz puluna nisbətən yaxınlaşsınlar. Bu insanları düşünmək lazımdır. Yəni, bir şey dərk eləmək lazımdır. Əgər sıravi vətəndaş bu ölkənin çox əziz insanıdırsa, bunu yuxarıda oturan məmur da bu cür başa düşməlidir. Və bu məmur bilməlidir ki, o bu kresloya görə bugün ağadır. O kreslodan koparılıb kənara qoyulsa, o sadə vətəndaşlar heç nəyinə fərqlənməyəcək.